Azərqaz İstehsalat Birliyində növbəti açıq qapı aksiyası keçirilib. Qurumun şikayətlərin araşdırılması şöbəsinin rəisi İbrahim Kərbalayev bildirib ki, sentyabr ayında 583-ü OpenText proqramından, 505-i isə elektron formada olmaqla ümumilikdə 888 müraciət daxil olub. Yalnız xüsusi mülkiyyətdə olan daşınmaz əmlakların qazlaşması aparılır. Belə ki, qaz paylayıcı şəbəkə olan ərazilərdə vətəndaşın sifarişi ilə müvafiq sahədə xüsusi icazəsi, lisenziyası olan tikinti təşkilatları tərəfindən fərdi yaşayış evinin qazlaşması işləri aparıla bilər. İcra olunan işlər müstəqil sahibkarlıq subyekti olan tikinti təşkilatları ilə vətəndaşlar arasında bağlanan müqavilə əsasında həyata keçirilir. İşlərin dəyəri vətəndaşla tikinti təşkilatı arasında qarşılıqlı razılaşma yolu ilə müəyyən olunur və həmin təşkilatın bank hesabına köçürülür. İbrahim Kərbalayev abunətlərin podratçı şirkətlərlə necə əlaqə saxlaya biləcəyini də açıqlayıb. Azəriqaz 104.az saytına daxil olmaqla podratçı təşkilatlar qazlaşma bölməsindən təbii qaz təsərrüfatı obyektlərinin quraşdırılmasını həyata keçirən sahibkarlar barədə məlumat linkindən tanış ola bilərlər. Azərqazın Yeni Qazlaşma və İnkişaf Şöbəsinin rəisi Teymur Cəfərov isə qeyd edib ki, qanunvericiliyə əsasən icazə alınmadan inşa edilmiş və ya tikilməkdə olan tikinti obyektlərinin qaz paylayıcıya qoşulması qadağan edilib. Qazlaşdırma işləri kəndlərin və yeni yaşayış massivlərində daşıyıcı və paylayıcı qaz xətlərinin çəkilməsindən ibarətdir. Bu ilin 2023-cü ilin kapital qoyuluşu proqramına uyğun olaraq Respublikanın müxtəlif bölgələrində Bakı şəhəri daxil olmaqla 150-yə yaxın kənd və yeni yaşayış massivlərində paylayıcı qaz şəbəkəsinin qurulması nəzərdə tutulmuşdur. Şöbə rəisi vurğulayıb ki, 100-ə yaxın ərazidə qazlaşdırma işləri başa çatdırılıb. 50-yə yaxın kənd və yaşayış massivində isə işlər il sonuna qədər başa çatdırılacaq. Sümbül Hüseynova, Tohid Əzim, APA TV.